olmayan seviyede koyunları, koyun sürülerini, koyunları yığıb etrafına, onları otarmağına məşğuldur. Biz o koyunlardan deyirik ki, onun koyun sürülerinin dediği sözlere, həmin yaltaq sürülerine dediklerini tekrarlayaq. Mən bir daha deyirəm, bütün çıxışlarında deyirəm, Xankəndi, Xocalı, Əsgəran, Xocavənd, Ağdərə şəhəri qan içən, terrorçu bir dövlət olan Rusiyanın işğalına məruz qalan, tapdağı altında olan torpaqlardır. Şərəfin, ləyaqətin varsa, çıx gəl debata, gəl sözümü, bu tulaları yığma bura. Qoyun sürülərini bura gətirib, yığma bura. Kişisənsə, mərdsənsə, mənim suallarıma cavab ver. Niyə Rusiyanı müdafiə edirsən? Niyə Rusiya imperiyasının, Rusiya rəhbərliyi müdafiə edirsən? Niyə onun tulallığını edirsən? Bunun sualıma cavab ver. Heç bir çıxışda Azərbaycan Respublikasının üç rəngli bayrağını daşımağa layiq deyilsən demək ki, o bayrağı çıxışlarında paylaşmırsan. Və bu cür ləyaqətsiz adamlar, vətənini, dövlətini, ailəsini satan adamlar, baxın, onun tulallığını eləyirlər. Baxın, Putinin tulallığını eləyirlər. Putin hakimiyyətinin sonu gəlib, əziz dostlar. Ukrayna xalqına biz dəstək vermişik. Heydər Əliyev fondu dəstək verib. Və bu adam həyatsız deyir ki, ölkənin vitse prezidentini Moskvaya çağırırlar. Kim çağıra bilər? Həmin o Qazaxıstanı çağırırlar, həmin o Belarusu çağırırlar. Və onlar öz xalqına nifrət eləyən, öz xalqına zülm eləyən diktatorları çağırırlar. Və 44 günlük müharibədə Rusiyaya səfər etmədi. Bu deyir ki, Putinin tapşırığını yerinə yetirir. Və deyir ki, o torpaqları Putinin icazəsi ilə azad edir. Adam nə qədər ləyaqətsiz, adam nə qədər savadsızdır ki, şəhid qanları ilə 20 yanvar günü, 20 yanvar günü şəhid qanları ilə Rus əskərləri heç nəyə nail ola bilmədi. Rus xalqı Azərbaycanı əsarətdə saxlaya bilmədi. Və 1991-ci il 18 oktyabrında Azərbaycan öz dövlət müstəqilliyini elan elədi. Və müstəqilliyinə nail oldu. Bu adam hələ də sovet nostalgiyası ilə yaşayır. Hələ də sovet əxlaqı ilə yaşayır. Sovet tərbiyəsini alıb. Və ona görə bu sözləri xalqı və dövləti hədəfə alır. Amma inanmıram ki, Hollandiya hökuməti bunun rüşvətxor, korrupsiyoner əməllərindən xəbəri yoxdur. Bu adam orduda fərari eləyib və heç bir halda Cəbraili qoruya bilməyib və Cəbraili qoruya bilməyən və qiyamçı, terrorçu Sürət Hüseynova qoşulub Əlfəz Elçi bəy devirib və həmin o Cəbrail şəhəri kimin dövründə işğal olunub? Həmin o baş nazir Sürət Hüseynovun hakimiyyəti dövründə işğal olunub. Əlfəz Elçi bəy ölkə prezidenti deyildi. Bu nəyə görə, nəyə istinad edib, hələ utanmazcasına, həyasızcasına ittiham eləyir Heydər Əliyevi, İlham Əliyevi. Heydər Əliyevi hakimiyyətə gətirən Əlfəz Elçi bəy olub. Siz kimsiniz ki, ağzınıza gələni danışıb, xalqı aldadasınız? Ona görə də papağınızı qoyun, papağınız yoxdursa, papaq verək. Çıxın, xalqın qabağına həqiqətləri deyin. O Cəbraili necə satmışsınız? Hansı yolla satmışsınız? Və o ananızı, atanızı necə satmışsınız? Public Morozov kimi. Necə satmışsınız? Ondan danışın. Özünüz demirdinizmi? Mən Amnesty International'a şikayət edəcəm. Nəyə şikayət edəcəksən? Sənin torpağını kim işğal eləyib? Kim işğal eləyib? Həmin o Putinin xidmət elədiyi Rus xalqı, Rus şovinistləri,
Rus əskərləri işğal eləməyibmi? Rus ordusu işğal eləməyibmi? Kime şikayet eləyəsən? Ha, bədbəxt. Bugün o ətraf rayonlar, Dağlıq Qarabağ yaranan qondarma rejim kimin əlindədir? Kimin bayrağını daşıyır orada? Bundan danış. Xankəndi necə işğal olunub? Xocalı necə işğal olunub? Xocavənd necə işğal olunub? Ağdərə necə işğal olunub? Bundan danış. Kürəkçay müqaviləsi, xəyanətkar satqın Qarabağ xanı, İbrahim Xəlil xan, Ağa Məmməşah Qacarın ölümünə bahis olan İbrahim Xəlil xanla danış. O xain xanlıqlar Azərbaycanı parçalamaq bahasına, Rusiya ilə separatçı danışıqlar etmək, yalnız və yalnız İrəvan xanı, Gəncə xanı, Rus işğalına qarşı mübarizəyə qalxan insanlar deyildi mi? 1991-ci ilin martında, fevralında Heydər Əliyev parlamentdə Azərbaycanın dövlət müstəqilliyini tələb etməyib mi? 20 yanvar faciəsi baş verəndə Qarbaçovun Azərbaycan xalqına elədiyi terrorçu fəaliyyətini işə etmədi mi? Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktına Heydər Əliyev 17 noyabr 1990-cı ildə imzalamadı mı? Nə qədər bu qədər ləyaqətsiz, nə qədər savadsız olasan ki, bu cür böhtanları xalqımıza çatdırasan. Hələ sən öz adında, öz adı ilə yaza bilmirsən. Azərbaycan dilinin orfoqrafik qaydalarını bilmirsən. Sən mənə nə öyrədə bilərsən? Ay Namiq Cavadov, burada kiməsə mənasızlıqdan danışırsan. Sənin profilində niyə Azərbaycan Hüseynli bayrağı yoxdur? Bugün anım günüdür. Və bugün anım günündə də mən sözümü deməyə özümə borc bilirəm. Biz Rusiya imperiyasının sonuna çatdıracaq. İran imperiyasının, İran faş şovinizminin sonuna çatdıracaq. Heç darıxma. Onda görüm sizinlə üzünüz olacaq danışmağa. Biz Rus qoşunlarına, işğalçı Rus qoşunlarına qalib gəlmişik. Və bu günü, 27 sentyabr günü biz ilk hərbi əməliyyatına başlamışıq. Və ilk dəfə Cəbrayıl rayonu, sənin doğma Cəbrayıl rayonunu azad eləyib. Nə üzünə, nə həyatsızcasına, adam nə cür vətənsiz olasan ki, nə cür düşmənin əlini oynayasan ki, bu sözləri deyəsən ki, ölkə prezidenti və vitse prezidenti Moskvaya zorla çağırılıb. Hansı Rusiya səfərindən danışırsan, bədbəxt. 44 günlük müharibədə dünyanın aparıcı televiziyalarına müsahibəni kim verdi? Şuşa bəyannaməsini kim imzaladı? Şuşa bəyannaməsi Türkiyə Cumhuriyyətinin Böyük Millət Məclisində təsdiqləndi. Hansı üzlə hələ danışırsan? 10 noyabr müqaviləsində Ağdamda Türkiyənin Cumhuriyyətinin silahlı qüvvələrinin yerləşdirilməsi, hərbi bazanın yaradılması nə deməkdir? Bu, bizim bayrağımızda əks etdirən mavi rəngin, bizim kimliyimizin sübutudur. Ona görə də savadsız kütlələr sənə inana bilər. Mənəviyyatsız insanlar, ailə tərbiyəsi görməyən insanlar sənin çıxışlarına qulaq asa bilər. Biz qulaq asmırıq. Biz sizin kimi savadsız deyilik. Biz sizin kimi mənəviyyatsız deyilik ki, sizin kimi orada rəy bölümündə qeyri-etik ifadələr yazaq. Amma mən sonuna qədər sənin qarşında sözümü şərh deyəcəm. Azərbaycan torpaqlarının işğalında Rus ordusu, Rus hərbi kəşfiyyatı, Rus